Salam əzizləyicilər, bu gün mən sizə təkcə torpağının dəyəri 120 manat olan bir villa çəkib göstərəcəm. Villanın keçək daxilini bir göstərim mən sizə həyətini. Yəni bu giriş hissəsidir gördüyünüz kimi. Bu villanın ön həyətidir. Gördüyünüz kimi həyətdə uşaq üçün və böyük üçün basen ayrı-ayrıdır. Yəni bunun təkcə tikilmə dəyəri bir təxmini 10-15 min manat arasıdır. İndi isə villanın tək iki girişi var. Siz mətbəxdən də çölə çıxa bilərsiniz. Yəni giriş çıxışı var buradan da. Bu villanın zal hissəsidir. Əşyalarla birlikdə satılır. Gördüyünüz zalda televizor, kondisioner, hər bir kanalları hazır çəkilmiş vəziyyətdədir. Bu mətbəxidir. Yəni, gördüyünüz kimi əşyalı xaladenik hər bir şey var, soyuducu. Yəni bu hamamı ayrıdır, sanuzeli ayrıdır. Yəni bu da bir xüsusi özəllikdir. İndi isə ikinci mərtəbənin istilik sistemi, kombi sistemidir gördüyünüz kimi. İndi isə ikinci mərtəbəni də sizə çəkim göstərim. Pilləkənlər hamısı şam ağacı olmalıdır. Deyəsən şam materialından hazırlanmış keyfiyyətli bir materialdır. Qapılar da elə hamısı gördüyünüz kimi tam qurudulmuş, gözəl laklanmış qapılardır. Yəni evi alsanız hər hansısa bir təmirə ehtiyacı yoxdur. Hər hansı qopan aboy yerləri zat heç nə yoxdur. Yəni özüm şəxsən baxıram. Yəni nə tər görürsüz elə də əşyalı satılır. Qiyməti 170 min manatdır. Əlaqə nömrəsi profildən əldə edə bilərsiniz. Sağ olun.